Azərbaycan ordusunun raket və artilleriya qoşunlarının MSTIS öz yeriyən haubitsa heyətləri ilə döyüş hazırlığı məşğələləri keçirdir. Müdafiə Nazirliyindən verilən məlumata görə həyəcan siqnalı ilə qaldırılan heyətlər atəş mövqelərinin dəyişilməsi və şərti döyüş zamanı düşmən hədəflərinin koordinatlarının təyin edilməsi suallarını məşq ediblər. Döyüş atışları icra edən heyətlər şərti düşmənin müxtəlif məsafələrdəki hərbi texnikası və mühəndis fortifikasiya qurğularını sıradan çıxarıblar.